Usikum ve nefsi bi takvallah. Değerli müminler, müslümanlar, özümü ve sizleri ilahi takvaya davet edirəm. Mövzumuz məscid haqqındaydı, məscid haqqında danışırdıq. Quran-ı Kerim'de məscid haqqında bir ayədə var. İnşallah istəyirəm o ayəni oxuyam. Bismillahirrahmanirrahim. Və mən azləmu mimmən mena'a məsacidəllah ən yuzkara fihə smuhu və sə'a fihə xarabihə. Birinci xütbədə biz məscidin abad olunmasından danışdıq. Məscid necə abad olar? Yəni məsciddə insanlar o cür abad eləyə bilər ki, məscidin hörmətini qorumaq, məsciddə ədəb qaydalarına riayət eləməklə, məscidin mənəvi ab-havasına zərər yetirmədən dayca onu artırmaqla insan məscidin abad eləyər. Amma İndi dediyim ayə isə məscidi xarab eləyənlər haqqındadır. Allah Qur'an-ı Kerimdə o şəxslər haqqında buyurur ki, Allahın məsciddə adının çəkilməsinə maneçilik törədənlərdən və onun və həmin onların xarab edilməsindən üçün çalışanlardan zalim kim ola bilər? Allah sual verir insanlara. Deyir, məscidləri xaraba qoyanlardan və məsciddərdə Allahın adını zikr olunmasına mani olanlardan zalim kim ola bilər? Biz bəzən, təbii ki, bu hər tərəfli aiddir. İstəyir məscidin girişinə mani olasan, istəyir nə bilim, insanlara mani olasan ki, ora daxil olmağa qoymasınlar, insanların girişinə məhdudiyyət qoyulsun. Təbii ki, bəzən istisna səbəblər də olur, pandemiya kimi istisna səbəblər olur. O, ümumi bir şeydir. Amma bəzən olur məscidlərə insanları buraxmırlar. Necə ki, Sovet dövründə insanları qoymurdular məscidlərə girsinlər. 2000-dən çox məsciddən, səhv eləmirəmsə, 17 məscid qalmışdı. Məscidlərin bəziləri ambara çevrilmişdi, bəziləri, nə bilim, kino, teatra çevrilmişdi. Və hətta, məsəl üçün, bizim düşmənlərimiz, neçə dənə 60-dan çox məsciddən işçi qalıb, qalan hamısını xarabaya çevirmişdilər. Allah lənət eləsin. Aleyküm salam. Bu, onlara da aiddir bu ayə. Amma biz Quran-ı Kerimdən özümüzə hər bir ayəsindən çalışmaq lazım ki, özümüzə də bir pay götürək. Necə ki, hədisdə deyirdi ki, filan cür eləyin ki, əgər necə məscidi bərpa eləmək olar, filan cür. Necə abad eləmək olar, filan cür. Necə? Yəni, səssüzü qaldırmayın, orada boş-boş işlərlə məşğul olmayın, nə bilim, batil işlərlə məşğul olmayın, nalayiq işlərlə məşğul olmayın. Olsa nə olar? Olsa, məscid xarabaya qalar. Məscid xarab olar. Məscidi xarab eləmək o deməkdir elə. Çünki onun əksi budur. Onun əksi budur. Və onun əksi nədir? O ayədə buyur ki, məscidi kimlər abad eləyər? Allahdan qorxan şəxslər. Allaha iman gətirən şəxslər məscidi abad eləyər. Məscidi xaraba qoyan şəxslərin demək nədir? İmanında problem var. Ona görə də yəni biz birbaşa kiməsə demirik ki, nəsə məscidi kimsə xaraba qoyur, kimsə şey eləyir. Amma bəzən bizim əməllər eləyirik. Hansısa bir iş görürük, nəticəsi gəlib buna çıxır. Özümüz bəzən heç xəbərdar olmuruq o əməlimizdən. Özümüzün bəzən heç xəbərimiz olmur, bəzən o niyyətimiz olmur, amma gəlib neynirik? Bu məscid yavaş-yavaş belə deyək, zəifləyir. Və məscidə insanların gəlməsinə bəzən maniyə oluruq. And olsun Allaha, mən eşitmişəm, mənim şəxsən özümə deyiblər ki, biz niyə, bəzilərini deyirəm ki, məsələsin, məscidə nə əcəb gəlmirsiniz? Deyir ki, niyə gələk? Orada qırırlar bir-birlərin. Bir-birlərin qırırlar. Bu ona iqtida eləmir, o buna iqtida eləmir, o bunun arxasında dayanmır, o bunun abrını aparır. Abrını aparmaq bilsə nə deməkdir? Abrını aparmaq o deməkdir ki, məsələsin, mən sən gəlib arxanda namaz qılmıram. Nə deməkdir bu? Yəni, sən ədalətsizsən. Və mən də arxanda namaz qılmamaqla bütün insanlara, istər qəsdən olsun, istər qəsdən olmasın. Mən də insanlara deyirəm ki,
Bu ədalətsizdir. O mesajı verirəm insanlara. İstər bilərək olsun, istər bilməyərək olsun. Bu məsələnin nəticəsi budur. Deyirəm ki, filan kəs ədalətsizdir. Yəni, günahkardır. Ədalətsizliyin də nədir tərifi? Şəriətdə nədir onun tərifi? Şəriətdə onun tərifi budur ki, ədalət, yəni imam cəmaatda yəni şərt olan ədalət odur ki, kiçik günahları təkrar etməyən, böyük günahları ümumiyyətlə eləməyən. Əgər kiçik günahları təkrar edirsə və yaxud da böyük günahları eləyirsə daha doğrusu, bu nə? Bu nədir demək? Bu ədalətsizdir. Ona görə də bir adam əgər, yəni bunu qəti surətdə bilmək lazımdır. Əgər bir adam bir adamın arxasında dayanmırsa, nədir? Bunun abrını aparır. Və görəsən şəriətimiz buna nə deyir? Şəriət deyir ki, imam cəmaat dayananın neçə dənə şərti var. Şərt olmalıdır ki, imam cəmaat orada dayana bilsin, arxadakı ona iqtida bağlaya bilsin. O şərtlərdən biri, məsəl üçün, kişi kişiyə iqtida eləməlidir. Nə bilim, həddi-buluq olmalıdır, ağıllı olmalıdır, yəni ağlı yerində olmalıdır, qirayəti olmalıdır və onlardan biri də nədir? Ədaləti olmalıdır. Bir neçə şərt var ki, onlardan da bir məsəl üçün dəstəmazın saxlaya bilən adam olmalıdır, yəni xəstə olmasın, pak təmizə riayət eləyən biri olmalıdır. Bunlar yerində olmalıdır. Amma bir də bir adam tutaq ki, məsəl üçün, Hacı gəlib dayanıb burada, Hacı Zəfər gəlib dayanıb burada, mən filan kəs görürəm ki, bunda saydığım şərtlərdən bəziləri yoxdur. Biri və yaxud da bir neçəsi yoxdur. Amma buna gəlib 10 nəfər, 20 nəfər iqtida bağlayıb. Mən neyliyim? Şəriət, Allahın şəriəti burada nə deyir? Mən bunun ədalətinə şübhəm var. Mən bunu ədalətsiz kimi tanıyıram. Məsəl üçün deyirəm, ha? Və yaxud da qirayətində problem var. Mən neyliyim? Çəkilim kənarda namaz qılım. Şəriətimiz deyir, xeyr, sən gəlib onun arxasında, iki dənə yolu var. Ya sən gəlib onun arxasında namaz qılmalısan və evdə gedib namazı təzələməlisən, ya da arxasında dayanıb elə namaz qılmamalısan ki, elə iqtida bağlamamalısan ki, cəmaat bilməsin. Cəmaat bilməsin ki, sən buna iqtida eləmirsən. Şəriətimiz bunu deyir. Nəsə problem görmüşsənsə, day, onu ayrı dayanıb, onun abrını aparmaq olmaz. Abır! Həya, bunlar toxunulmaz məsələdir. Hər kəs bir adamın abrını aparsa, hədisdə var ki, Allah deyir, özüm ondan müharibəyə qalxaram. Özüm ondan müharibə eləyərəm. Ona görə də insanların abrını qorumaq lazımdır. Xüsusən, təkcə məsələ bu məsciddən getmir. Azərbaycanın bir çox yerlərində bu problem var. Hələ rayonumuzun bir çox məscidlərində də bu problem var. Xüsusən, ruhanilərin abrını aparmaqla bizlər heç bir şey əldə eləyə bilmərik. Bizlər heç bir şey əldə eləyə bilmərik. Məsələ zatən burada, gəlib oturub danışmaq da olar, məsələni həll eləmək olar. Tutaq ki, bir adam da bəlkə səhv başa düşüb. Məsəl üçün, biri var idi, biz o vaxtda eşitmişdik, biri gedir dəstəməzxanaya, imam cəmaat imiş. Daxil olur, üzr istəyirəm. Ayağına daxil olur, oradan çıxan kimi gəlir dayanır ibadətə, imam cəmaatlıq eləyir cəmaata. Biri qalxır, deyir ki, sən ədalətsizsən, cəmaata dəstəmazsız namaz qıldırırsan. O da deyir ki, sən hardan bildin ki, mən üzr istəyirəm. Sən hardan bildin ki, mən dəstəmazımı pozmuşam. Mən bəlkə paltarımı cəldirdim orada. Görürsünüz necə məsələ olur? Bir adamın abrını aparır, abrı gedirdi onda. Onun niyyəti nə olur? Yaxşı olmur. Niyyəti saf olan neyniyə? Çəkər bir kənara, deyər ki, sən filan şeyi səhv eləmişsən. Sən dəstəmaz almadın. Sən, məsəl üçün, filan yerdə filan bir səhv eləmişsən, filan günahı eləmişsən. Sənin namaz qıldırmağa ləyaqətin yoxdur. Bunu deyəsən üzünə. Deyəsən ki, bəlkə öyləyə bir cavab deyəcəksən, xəcalətli qalacaqsan. Bir dəfə biri var idi, bunu deyim, mən bir neçə məsələyə də toxunmaq istəyirdim. İnşallah vaxt olsa toxunarıq. Bir dəfə biri var idi, namaza dururdu, namazı ki, başlayırdı. Möhür qoyub qabağına, dəstəmaz alıb, namaz qılmağa başlayır. Bu, mən o vaxtdan hüsnü zənn eləməyi daha çox tərəfdar oldum. İnsan gərək maksimum dərəcədə hüsnü zənn eləyə. Deməli, bu namaz qıl ağzında da saqqız var. Mənə çevirdi, dedi ki, ağızda saqqız namaz qılmaq olar. Ya, dedim, yox, olmaz. Namazı hörməsiz, bir də ki, ağızda bir şey olaraq namaz qıla bilməzsən, axı şəriət icazə vermir, qirayətə mane olur.
Dedim yok olmaz. Bu çevrildi dedi eş narahat olma. Çevrildi başladı Allahu Ekber namaz kıldı. Ben dedim gazabla deyanmışam buna ki kurtaran kimi dedim ki sen ne tar adamsan, sen niye namaz kılırsan ağzında sakız, Allah'a karşı hürmetsizliği, ne bileyim namaza karşı hürmetsizliği falan filan. Bu kurtaran kimi ben başladım bu böyle yağdırmağa da böyle ki sen böyle niye edirsen, bana bir su kaydım ne dedi. Dedi sen ne bilirsen ben təkbir getirmezden evvel o sakızı udmadım. O sakızı udmadım. Dedim daha heç ne. Dedim daha heç ne. Ne deyim ben. Həqiqətən elədir. Son ana qədər hüsnü zənn eləmək lazımdır. Yaxşı fikirləşmək lazımdır. Ondan mən dedim ki, həqiqətən sona qədər Peyğəmbər deyir də, 70 də yerə yaxşı yox, yaxşı yerə yox. Allah hər birinizdən razı olsun. Allah bizləri məscidin haqqın bərpa eləyənlərdən qərar versin. Məscidləri abad eləyənlərdən qərar versin. Məscidləri bərpa eləyən şəxslərdən qərar versin. Məscidləri xaraba qoyan şəxslərdən bizləri qərar verməsin və məscidləri qəsdən xaraba qoyan şəxslər ki var, Allah onları məscidlərimizdən uzaq eləsin inşallah. Allah bu məscidimizi də tikib, bu ərsiyə gətirənləri dünyadan köçüblər, Allah rəhmət eləsin, Allah günahlarını əff eləsin, xüsusən Məşədi Müsəmi, onun övladı dünyasını dəyişib, Allah onları cənnətində bərqərar eləsin, cənnətində müjdələsin inşallah, günahlarını əff eləsin. Məscidimizin birinci günündən bugünkü gününə qədər və ta qiyamətin gününə qədər nə qədər bu məsciddə xidmət göstərib göstərəcək olan şəxslərin xidmətlərin ali dərəcədə qəbul eləsin və bizləri məscidə gələrkən həqiqətən Allahın istədiyi kimi fayda götürən şəxslərdən qərar versin inşallah. Amin.